Karantin rejimi bitdikdən sonra da insanlar müəyyən tələblərə əməl etməli, tövsiyələri nəzərə almalıdırlar. Pravda az xəbər verir ki, bunu Azərbaycanın baş infeksionisti Cəlal İsayev deyib. Baş infeksionist bildirib ki, hazırda Azərbaycanda xəstəxanalarda 500-ədək insan koronavirusa görə müalicə edilir. Gün ərzində təxminən 30-40 nəfər sağalaraq evə buraxılır. Amma hələ də ölkədə hər gün yoluxma halı qeyd alınır. Biz yalnız yeni yoluxma qeyd alınmadıqda, xəstəxanalarda müalicə edilən insanların sayı azaldıqda, virusun ölkəmizdə yox ola bilməsi haqqında danışa bilərik. Amma ölkədə hətta 1-2 nəfərdə belə koronavirusa yoluxma halı varsa, sadaladığım şəxslər risk qrupuna daxil olan insanlar sayılacaqlar. İsayev bunu nəzərə alaraq insanlara xəbərdarlıq edib. O qeyd edib ki, mayın 4-də karantin rejimindən çıxılsa belə, insanlar müəyyən tələblərə əməl etməli, tövsiyələri nəzərə almalıdırlar. Bu tövsiyələrin bir qismi, məsələn, əllərin yuyulması, şəxsi giyena qaydalarına əməl edilmə, kütləvi yerlərdən uzaq olmaq bizim gündəlik həyatımızla bağlıdır. İnsanların çox olduğu yerlərdə yalnız koronavirusa deyil, hər cür infeksiyaya yoluxmanın olması mümkündür. Ona görə də həmişə qaydalara riayət etməliyik ki, təkcə koronavirusa deyil, digər infeksiyalara da yoluxmayaq. Mənbə pravda.az saytından.